Oyun oynayarak pul kazanmak istəyirsinizsə bu proqram sizin üçündür. Arenum App mobil oyunlarda oyuncular arasında turnirlər keçirərək qaliblərə pul mükafatı verən bir proqramdır. Proqramda Call of Duty, PUBG Mobile, Free Fire və başqa müxtəlif oyunlar üçün turnirlər var. İlk növbədə pulsuz turnirlərə qatılıb kuboklar qazanırsınız. Bu kuboklarla qırmızı biletlər əldə edərək pullu turnirlərə qatılma şansı əldə edirsiniz. Həmin turnirlərdə də müəyyən bir yer tutduqda sizə pul mükafatı verilir və elə proqramın öz daxilində bu pulları UC kimi oyun daxili pullarla əvəz edib öz hesabınıza yatıra bilərsiniz.